yapışıp nenenin eline. Geldiler menzile, kapı döyüldü. Uşak hemişe nenenin kapı döymesin tanıyor. Ümmü Gülsüm dedi, bacı Zeynep, nenem geldi, dayaklama. Kapını açtılar. Hanım eyleşti kapı ağzında, kapı ağzında eyleşti. Yüzün cüzletti Zeynep de. Bunu hamuzdan sual eliyor. Aya nene öz uşağından utanar. Hacı Ayçupan utanmaz ki, nene uşağından heç mən utanmaz. Zeynep elə gördün, nenesi yüzün cüzlədi. Nene belə bu acıva dolar. Nene niye yüzünü benden gizledin sen ay nene? Nene bir belə sabiqe yok deyin. Nene kızdan utana. Yol yarıp alma seni. Belə sızıldı zanana. Nene yolda ne bela gelip başıva nene. Nene niye yüzünü benden gizledin sen ay nene? Nene, seni anda veriyorum, o çok istedi Hüseyin'e. Hüseyin'e hatır niye üzülü menden cizlediysen nene? Elə ki Hüseyin'in adı gelende kanım çadırı rədd elədi. Ne dedi burada bak? Gör ne güzel yazıb acıyan verağa. Dedi kızım, gəmi əyyami bu əndaz edə bilməzdi nənin. Allah heç bacını qardaşız eləmə. Bacının yaman günü olan da görersen kardeşin olduğuna sığırlar. Gəmi əyyami bu əndaz edə bilməzdi nənin. Balat dayın olsaydı bu halda evə gəlməzdi nənin. Bəh, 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 bəh. Sizə qurban olun. Bir dənəsində deyəm, çox vaxt uyalmayam. Otduq yeri bir sinə bırax. Günümüz ocun olsun inşallah bəqidə. Amma bəqidə qoymaylar ucadan ağlamağa. Qoymaylar ucadan ağlamağa. Xanıma sili dəyib. Əbi Abdillah ağa uşaqdır Hüseyin. Gəldi qabağa. Baxdı gördü nənə elə pozur. Nənənin elə üzücü vərifdir. Bir üzə bir zərbə dəyəndə. Ay cavan, bir üzə bir zərbə dəyəndə, bir sili dəyəndə görərsən gətirərlər onun o sili dəyən yerə bir yumuşaq bir şey qoyarlar, bir lətif bir şey qoyarlar, ta o üzün acısını ala, ağrısını ala. Uşağın üzü çox lətif olar, çox yumuşaq olar. Zəhra belə yana yana dedi, Hüseyin, bana gəl qucağıma. Oğul, gəl qucağıma. Hüseyin'i aldı kucağına. Gördüler Hüseyin'in yüzünü koydu. O sihli değen yüzüne. O sihli değen yüzüne koydu. Yüz yüze koydu Hüseyin ile o mehcumi bela. Kuyuya sihli değen suretine aldı deva. Dedi məzlum canı var, Fatimənin canı veda. Oğlum hürmət etdim mənə, ey seyyid varəsdə məram. Bala borcum olsun, əvəzin kufədə gəlləm, çıxaram ay bala.